7 il zindan həyatı keçmiş, bir dönem uğru həyatı yaşamış, sonra isə peşəkar boks üzrə dünya və Avropa çempionu olmuş yeganə Azərbaycanlı. Azərbaycanın ilk peşəkar boksçusu Fariz Məmmədovun tövbə əhvalatını sizə təqdim edirik. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Assalamu aleykum əziz Tövbə Zamanı kanalının izləyiciləri. Tövbə əhvalatları rubrikamızın növbəti buraxılışında qarşınızdayıq. Bu dəfəki qonağımız tanınmış idmançı Fariz qardaşdır. Assalamu aleykum Fariz qardaş, xoş gördük sizi. Və aleykum, salam və rəhmətullah və bərəkət. Fariz qardaş, çox mühüm bir mövzu ilə bağlı sizi dəvət etmişik. Bilirsiniz, son vaxtlar xüsusən idmanla məşğul olan, vurub tutmağı bacaran, biləyində gücü olan müəyyən idmançı uşaqlar, gənclər bəzən biraz kriminal aləmə, kriminal istiqamətə meyillənirlər. Sanki burada bir xüsusi bir avtoritet görürlər, xüsusi bir nüfuz görürlər. Bax, bu barədə danışacağıq. Mövzuya keçməmişdən qabaq istərdim əvvəlcə sizin özünüzü qısaca bir tanıyaq. Fariz qardaş kimdir? Gözəl Allaha sonsuz həmsənlər olsun ki, bizi İslamla şərəfləndiniz. Qaranlıqlardan nura, əmnəmanlara çıxardı. Fariz qardaş kimdir? Fariz qardaş ilk öncə Allahın quludur. Və maksimal dərəcədə də çalışıram həyatım boyu Allahın razı qaldığı şəkildə yaşamağa üstünlük verim. Yəni Allahın haram buyurduqlarını tərk edib, halallarını qəbul edib. Buna qədər çox maraqlı, üzü bucağı görsənməyən bir həm qalmaqallı, həm qaranlıqlı, həm işıqlı yollar keçdim. Dediniz, qaranlıqdan nura gəldiniz. İstərdim elə biz də qaranlıqdan başlayıb, sonra üzü nura doğru gələk. Gəncliyinizdən, idmanla məşğul olmağınızdan, necə başladınız idmana, idmanla nə qədər müddət məşğul oldunuz və sonra həyat necə davam elədi? İdmanla 5 yaşımdan, yəni həyatım boyu idmanda olmuşam. İdman özü insanı həyatda mübarizə aparmağı, mübariz olmağı, güclü olmağı və ən önəmlisi ədalətli olmağı idman və buna yetişdirir. İdmançını belə yetişdirir. Dostluğa məhəbbətin, haqqa məhəbbətin. Çox balaca vaxtlarımdan da çempionluq arzusu ilə yaşamışam. Amma hansı yollardan keçməliydim, onu əlbəttə mən görə bilməzdim. Yəni, mən sadəcə yaşamışam. Yəni, nəysə planlı şəkildə, nəysə arzu şəkildə, nəysə məqsəd şəkilində olmayıb. Sadəcə mən həyatımı yaşamışam. Və bu keçmə-keçli həyat, mübarizəli həyat, yəni dalğınlı həyat, maraqlı həyat, necə deyək, romantik həyat özü məndəb. Bildiyim qədərlə, gənc yaşlarında idmanla məşğul olduğunuz müddətdə dönəmdə, hətta Qarabağ döyüşlərinə filan da iştirak eləmişsiniz. 12 yaşımda, 92-ci ilə, 91-dən deyək ki, bu yaşlar başladı, amma mən tam dəqiq yadımdadır, 92-ci ildən bu erməni-müsəlman davası bizə gəlib yetişən zamanı bizim rayonumuza, mən Qarabağlıyam, Ağdamlıyam, bizə gəlib çatdı, evimin içinə gəldi çatdı. Amma Allaha sonsuz həmsənələr olsun, mən bu idmanla 5 yaşımdan məşğul olduğum üçün artıq məni həyat, öz həyatım, seçimim, idman həyatım məni artıq həyatda mübariz, güclü, riskli yetişdirirdi. Mən qoşuldum yerli batalyonlara 12-13 yaşımda. O zamanlar bilirsiniz, 12-13 yaşında uşaq nə başa düşür ki? Müharibə nədir? Ya nə inəyə bilər? Amma bunda mənim psixologiyam bu. Uşaq 13 yaşında, 12 yaşında uşağın psixologiyasına aid deyil, o qanı, itkini, bədəni, yəni tarmar olan bir cəsədi görmək, yəni o psixologiya 12-13 yaşında uşaq, bunu indi dərk edirəm. Amma fakt bu, o vaxtlarım mən bunu görüb,
yaşayırdım, sanki kinodaydım. Bu o məni daha da güclü olmağa, hesab edirəm ki, o müharibə dövrü daha da mənim güclü olmağa mənə yardım etdi. Deməli, müharibədən sonra, Qarabağ müharibəsindən sonra artıq Fariz qardaş gəldi Bakıya. Bakıda fəaliyyətinizi idman sahəsində davam elətdirdiniz. Kifayət qədər uğurlara imza atdınız, kifayət qədər çempionluq filan müəyyən nəticələriniz oldu. Amma həyat elə gətirdi ki, Fariz həm də zindana düşəsi oldu. İstərdim bu hissəni bir mümkünsə bizə deyəsiz, necə oldu zindana düşdünüz, necə oldu bir həbsxana həyatı yaşamaq? Mən vəxtdir, bilədim, mən özüm həyatımı seçməmişəm, həyat məni seçib, mən sadəcə həyatımı yaşamışam. Həmişə Rəbbimə çalışmışam, yaxın olam. Çox maraqlı, onda bilmirdim İslam nədir. Hətta 5 yaşımda belə bilmirdim İslam nədir. Bilmirdim namaz nədir. Amma uşaqlığımdan Rəbbimə bilirdim ki, evdə valideynlərim Allaha iman ediblər. Amma Ağdam Qarabağ rayonu biraz şirkə, küfrəs, bu şeylərə daha çox yaxın olduğu üçün. Yəni, bizə şuuru hökuməti, Sovet hökumətinin şuuru hökuməti belə deyim, bizi tək Allahlıqdan həmişə uzaqlaşdırıb. Mütləq ki, biz ortaq olmalıydı. Allaha yaxın olmaq üçün kimlərəsə müraciət eləməliyik. Yəni, belə bizi, belə bir psixologiyada böyütmüşdülər. O mənim yadımdadır. Ona görə uşaqlığımdan həmişə meyilli idim ona. Yəni, həbsxanaya düşməmişdən qabaqda da həyatım dediyim ki, mübarizə idi. İdman, idmançılıq, çölçülük. Yəni, qaçaq həyatı yaşamaq, Ukraynada köçkün həyatı yaşamaq, Ukraynada bir illərlə olmuşam, Rusiyada illərlə olmuşam. Bunlar hamısı mənim 17, 18, 19 yaşlarıma təsadüf edir. İdmançı həyatı yaşayanda siz bayaq qeyd elədiniz. Biraz mən kriminal adlandırmazdım. Sonra biz onu dərk eləmişik ki, akasca bu kriminal həyat olub. Biz sadəcə həyatımızı yaşamışıq və mübariz bir həyat yaşamışım. Necə deyirlər, haqq və batil var. Və hesab etmişəm ki, mən haqlıyam və fikirləşirəm ki, müharibə dövrün keçdiyimə görə, Qarabağlı olduğuma görə və ölüm itimi gördüyümə görə mənim üçün riskli həyat çox asan idi. Və haqlı hadisətdə mənim üçün çox asan idi. İndi düşünürəm ona, ona qədər düşünmürdüm. Və ona görə biraz meyilli idim bu qlobal həyat yaşamağa, riskli vurmaq, həyat tutmaq, yaşamağa. Əlbəttə. Yəni, gözdə qorxu yox idi, kəsinəcəyim yox idi, itirəcəyim heç nə yox idi. Artıq mən itirmişəm də uşaqlığımdan. Doğma vətənimi, torpağımı. Ona görə bilmirəm niyə, necə oldu. Sadəcə mən riskli həyat yatmışam. Hesab etmişəm öz düşüncədə haqlıyam. Amma qanun vericiliklər var da, onlar da olmazlar var. Onları hiss etməmişəm. Hətta hiss etsəm belə yəni fikir verməmişəm. Bu da yəqin ki, ondan irəli gəlir ki, bu ürəkli olmaq mı deyim, müharibə yəni belə yetişdirən adam necə olmalıdır? Bəli. Belə özdə uşaqlığından. Amma sizə qeyd edeyim ki, gözəl Allaha sonsuz həmsənalar olsun, tutulmamışdan qədər, həbsxanaya düşməmişdən qabaq, mən namaz qılırdım, namaza meyilli gedim. Yəni bu məscidlərə getmək, oruç tutmaq, sədəqə vermək, belə şeylərə meyilli idim. Amma həqiqətən İslamdan mən həbsxanada şərəflənmişəm. Düşdünüz həbsxanaya, getdiyiniz ilk gün, xatırlayırsınız, ümumiyyətlə həbsxana necə bir yerdir? Məsələn, hərə bir cür danışır biri, hərə öz xatirəsini bir cür şərh eləyir. İstərdim sizin dilinizdən döşdə görür, ümumiyyətlə həbsxana necə bir yer idi? Siz orada getdiniz və nə ilə qarşılaşdınız? Bir həyat sizi apardı, dediniz özünü seçmədiniz, həyat özü seçdi sizi və apardı, çıxartdı o həbsxanaya. Necə bir yerdir? Bilmirəm, çox maraqlısı biz nədir? Həqiqətən belədirlər. 7 il həbsxanada oldum. 7 il ərzində mən 6 il 4 ay namazım, orucum, zəkatım, sədəqam. Zəkat onda düşmürdü mənə. Sədəqam belə. Necə lazımdır da İslamlıydı. Amma akasüm mən İslamda deyilik. Başqa həyat yaşayırdı.
Yani indiki bizim qanunumuzdan deyəndə ki, Allah'ın yani razı qaldığı yox, haram vurduqlu həyat yaşayırdı. Ama bunu bilmirdim de. Yani elə bilirdim ki, mən deyindirəm ki, mən azad yaxşılıq edirəmsə, düzgünlüyə sözünə sınmaz fitva verirəmsə, ədalətə fitva verirəmsə, burada nə narazılıq var ki? Nə burad yıxılan insana kömək edirəm. Ama bilirsiniz, gözəl Allah bizə açıq aşkar Quranda ayə göstərir ki, Allahın qoyduğu qanundan başqa bir qanundan hökum verənlər kimlərdir? Zalimlərdir, fasiklərdir və kafirlərdir. Üç ayə dalbadal gəlir. Allahın qoyduğu qanun, yəni mən deməyim odur ki, gözəl qanunlarımız var da. Amma sən yazılmamış, fikirləşən bir qanunla fikir deyirsənsə, hökum verirsənsə, artıq sən İslamda deyilsin. Sən uyursan şeytana. Bu yazılmayan qanun da oğru qanundur. Lotu qanunudur. Yəni ona deyirlər varasqa erri. Mən heç kimə protiv danışmıram. Yəni mən bu işin tam ortasındaydım. Və bunu yaşayıb öndə gedənlərdən idim. Bu mənim üçün çox gözəl idi, çox maraqlı idi. Şeytan bəzirdi hər şeyi. Yəni sən necə auzubillah elə bəzirdi ki, şeytan sən özündən başqa heç nəyə belə də çox özündən razı olurdu. Bəzirdi də şeytan. Və şeytan sənə yönəldirdi ki, sən yardım edirsən də. Yəni kömək edirsən kimlərəsə. Allah Subhanahu taala Quran-ı Kərimdə birbaşa qumarı yasaqlayıb. Deyirsən qumara fitva verirdik, Subhanallah. Fikirləşirdik ki, yardım edirik ki, insanlar çox uduz basın, az uduzsun. Problemə düşməsin. Allah'a bakmar. Yani indi gülürəm ama bu faktdır. Hansısa bir addım attınsa, sənin addımın adı filan kəsdi, filandı, sən belə şey. Sən istənir hangi halda Allah'ın yasakladığı bütün qanunlar şeytan tərəfdən səni bəzəndirir, səni gücləndirir, səni çox özünə razı salır və yaxşı sonunda da yaxşı görsər, sonunda da qalırsan tək. Biz bu günləri çox danışa bilərik. Yəni çox gerindən danışa bilərik. Amma heç birimiz özümüz özümüzə yəni necə deyərlər, əminliklə atıcət ola bilmərik ki, yəni davət etdi, cavab etdi ola bilmərik ki, biz sabahlarım yatıb kafir durmaya bilərik. Rəbbim deyir axı hədislər var. İnsanlar yatıb sabah kafir duracaqlar. Allah o gündən qorxur. Ən çox qorxduğum şey olur. Ya Rabbi bu neməti məndən alma. Allah sabit eləsin. Fərzi qardaş. Mən xatırlayıram, mən heç ibadətdə deyildim o vaxtlar. Yəni eşitmişdim haqqımızda ki, idmançı, çempion Fariz məsələn, içəridə mənim palajeniyalara baxır falan. Yəni bu da bir çölə gələn məsələlər, çölə gələn informasiyalar idi. Dediniz, elə həbsxana həyatında doğru İslamı, haqq olan Allaha ibadəti orada anlamağı, orada dərk etməyə başladınız. Necə oldu? O prosesi xatırlayırsınızmı? Yəni, hansı bir hadisə, hansı bir məqam gəldi yetişdi? 7-4 ay. Həbsxanadan azad olmağıma kalendar deyirlər. Azbanka, dazbanka. 8 ay qaldı. 7-4 ay dediyin o oğru qanunu inanız. Onlarda atvesfirini deyirlər də. Belə sayılıb seçdən şeytanda bəzir və apşı deyirsən. Amma mənlən yoxdur. Atvesfirini deyirlər. Zonda lagerdə yəni. Tanınmış, sayılmış, seçilmiş, hörmətli, güclü, sözünün bütövlüyü və sözünün qatılığı. Onlardan biriydim. Ümumiyyətcə, mənim ideyam da belə olub. Mən heç bir zonda, yəni bütün zonlarda olmuşam, usilini deyirlər də, yəni gücləndirmiş lagerlərdə. Özüm naruştil olduğuma görə oradan ora atırdılar, oradan bura atırdılar, ora bura göndərirdilər. Mən belə bir ideyə də olmuşam ki, mənə kimsə nəyisə palajeniya versin. Yəni, əbrisinə palajenistləri oğrular tərəfdən verilirdi. Amma mən özümü elə səviyyə salmamışdım ki, yəni belə təkəbürlüydüm ki, mənə kimsə nəyisə versin. Mənə nəyisə vermək lazımdır elə, mən hər şeyə özümə belə fikirləşirdim.
Mən özüm götürürəm nəyisə bilirəmsə. Mən ehtiyac yoxdur nəyisə verməyə. Yəni görürsüz? Şeytan indi də danışır amma biraz tonda da şeytan biraz bəsir. Yaradığımız bilirlər. Faktdır da bu qardaş. Bəli. Yəni bu belə. Və mən heç bu zonlarda deməmişəm ki, bu olsun, yəni mən palajan içsəm, ya nəyəmsə, yox. Mən sadəcə həyatımı yaşamışam və kütlə minlərlə kütlədə insanlar, hamımız dustağıq. Və kiminsə bir istəyi olubsa, bir çətinliyi olubsa, bir sıxıntısı olubsa, mənim həyat tərzimlə yaşamışam, özü həyatımı yaşamışam və akazici mənim yaşadığım həyat, bu uğur həyatının ən öndə gedənlərindən gedirdi. Amma mən sadəcə öz həyatımı yaşayırdım. Şübhəsiz və bu kütlə də baxırdı, nüfuzlu məhkum deyirlər də, nüfuzlulardan baxırdı. Mən demirdim, mən təkəm oradan. Şübhəsiz mənim dostlarım, qardaşlarım, yaxşılar deyirlər. Yəni, yaxşı sayılıb seçilən insanlar olanlar çox idi. Onların da biri mən idim və bu kütlə də bir problemim deyək, bir sıxıntısım deyək, bir istəyim deyək, o zaman da yaxınlaşırdılar mənə, ya məndən bir problemini söyləyərdilər, ya bir istəyin söyləyərdilər. Buna da bu formalaşır, bu ideologiya formalaşırdı ki, flankəs palajenizdir. Yəni, mənə o vaxtlarım məhkumluqda həbsxana rəisləri deyirdilər ki, mən burada rəisim. Kiminsə dərdi səhər olursa, mənə gəlməlidirlər. Sənə niyə gəlirlər? Deyirəm, mənə gəlirlər çünki sənə gəlib gitmək patlodur. Mən çünki onlar kimi bir dustuqdayam, biz eyni balanda yeri, eyni şqonqada yatırıq. Ona görə mən daha tez və operativ onların problemini həllib gəlirlərdim. Çimsən rəyiz, belə mehribancılığa deyirəm. Yəni, mən deməmiş, işimi çatdıra bilməyəm. Mən sadəcə həyatımı yaşırdım və insanlar da bu nöqtəyə nəzərdən kimisə seçirdi, seçim azaddır da, kimisə məcbur eləyə bilmərsən ki, get. Amma bu uğru həyatında uğrular tərəfdən seçilmiş bir nəfər olur və hamıya bildirilir bu və ona görə məcburən insanlar istədin, istəmədin, məcburiyyət qarşısında istədin, istəmədin, bütün problemlərimi, istəklərimi, xoş arzularım və naxoş arzularımı məhz ona gedib deməliydim. O siz idinizmi? Yox, mən oğrular tərəfdən, lotlar tərəfdən yəni, təyin edilmək özümə yəni, heç vaxt müsbət qarşılaşmamışam. Və dedim axı, mən deməm, o şərait yaratmamışam ki, mənə kimsə nəyisə versin. Mən nə isə bilirəmsə və nə isə almaq istəyirəmsə gedirdim, götürürdüm, alırdım və sadəcə həyatımı yaşayırdım. Və insanlar məcburiyyət qarşısında qalıb seçim etmirdi. Sadəcə seçimlərində azalıydılar. Əgər kimsə mənlə necə deyərlər? Məsləhətləşmək istəyirsə? İstəyirsə məsləhətləşmək, əgər kömək istəyirsə və şübhəsiz bu nədən ilə gəlir? Bu uşaqlığından həyatım mübarizə olduğu üçün və bu ədalətli olmağın üçün zalımın tərəfdarı yox, məzlumun tərəfdarı olduğu üçün. Yəni, belə faktlar var. Bəli. Yəni, sənin əlində olanı bölüşməyə bacardığın üçün. Mən hesab edirəm ki, bu əməllər insanları səni cəlb edir və insanlar da üst tuturlar. Əgər yardımın ehtiyac varsa, bölüşmə ehtiyac varsa, bizə üst tuturlar. Və şübhəsiz, mən həməşə hər bir insanla qulaq asmağı və yardım etməyi özümə borc bilirdim. Dediniz o son 8 ay. 7 il 4 ay. 7 il 4 ay. Azadlığıma 8 ay qaldı. O 8 ay. Günlərinizi sayırsınız. O 8 ayda nə baş verdi? İkinci kolondaydım zonda, ikinci lagerdə. Hə, bu dəhşət pis vaxtlarımız idi. Oyun çıxardan vaxtlarımız idi. Yəni nə edirdiniz? İslamdaydım. Ən gözəl neymət də bilsiz nə idi? Tutulan günlər bu bizim dildə də, əxi sözü ərəbçə qardaş demək, fərq, qardaşlar deyib. Bəli. Bir İslamı yaşayan qardaşlara qarşı həmməşə çox böyük sayğım olub, həmməşə çox böyük sevgim olub. Hər şeyin yaxşısını onlarla bölüşürdüm və hər yerin yaxşısını da onlara verirdik. Yardım edirdim ki, onlar da olsun.
Mən özümü onların biri sayırdım və onları özümə qardaş sayırdım. Amma əslində bu belə deyil idi. Çünki mən oğru qanunu ilə yaşayırdım. Biz bir-birimizə qarşıydıq. Və bunlar da bunu bilirdilər. Bunlar da bunu görürdülər. Ona baxmayaraq, onlar məni düz yetdiyil, məni buraxmadılar. Həmişə mənə dəvət elədilər. Bunlar da hidayət olunan, əlhamdülillah, hər yerdə var. Onlar da hər zaman mənə gözəl münasibət bəsləyirdilər. Yəni, seçim olaraq yox, sadəcə bunların həyat tərzi belə edilir. Çünki bunlar Rəbbinin quludur. Rəbbinə iman gətirdilər. Hətta ateistlə belə, kafirlə belə çox mülayim, çox gözəl tərzdə davranırdılar. Və o gözəl tərzdə davranırdan biri də mən idim. Bunlar məni buraxmadılar. 7 il məndə alma düşdülər. Yəni, bu 7 il ərzində də bir yerdə olmurdum axı. Çox yerdə və hər yerdə də var idi. Və hamısında bundan məlumatı var idi. Hamı bir-birindən məlumatlı idi. Və hər dəfə mənə Qurana ərəbcə öyrətdilər, mənə hədisdən danışdılar. Yəni, belə buraxmadılar məni. Və bilirdilər ki, mən qardaş küfrün içindəyəm. Mən Allahın lazı olmayan bir din deyək də. Bu dində yaşayıram, yəni İslamda deyiləm, dəxsıq İslamdan çıxmışam, başqa dinə itaət edirəm. Amma namazım var, orucum var, sədəqəm var, zəkir, yəni bütün işlərim var. Amma eyni vaxtında o yoxdur, çünki başqa bir dinə qulluq edirəm. Bəli. Onlar bir dəfə dəvət edir, iki dəfə insan, bir insana bir dəfəm, iki dəfəm, üç dəfəm, beş dəfəm, on dəfəm, 20 dəfə baxır. Görürsən, bu adam düzəlmir, başımı buraxar da. Onlar mənə buraxmırlar. Axır saniyə qədər mənim dalımdaydılar. Və bu günlərin bir günü bu qanunların lap pis vaxtlarını yaşayan vaxtlarımdır. Təkəbbül, ucə artıq oputnuyam, 7 ildir ucə otururam. Artıq ucə sayılmış, seçilmiş, istənilmiş, tanınmışlardanam. Və oyun çıxardan vaxtlarımdır. Qardaş, Allah subhanallah zəmin müsəlmanlara rəhmət eləsin. Bax, lə həvlə və lə qüvvətə illə billə. Qardaş İslamdaydı. Mənim bir xatada qaldı, yəni bir otaqda qaldı. Mənə gətirir səbəb o. MP3 deyirlər də. Bəli. Özü İslamdaydı. Özü dəvəti bir yerdə cəmaat namazı qırdı, bir yerdə oruç tuturdu. Gətirir, mənə MP3 verir, MP3. Deyir ki, bu dərsə bax. Sən bu dərsə baxandan sonra sənin üçün hər şey dəyişəcək. Mən də zonda həqiqətən bu yəni xoşum gəlmir, palajeniz, məsələn, sözlərdən xoşum gəlmir, amma fakt bu buydu. Yəni zon işdi, yəni kütlə mənim yanıma gəlirdi. Mən palajeniz deyilirdim. Mən sadəcə özümə sayğı duyub və yaşayışımı bilən birisi idim. Amma hansısa bir insan mənə yaxınlaşırdısa, mən onu şübhəsiz əgər günü bu gündə. Bunun dərinliyini getməyək. İnsanların gözündə hə ola bilər mən. Yəni ola bilər yox belə idi. Ondan söhdən gedir. Gətirdi, bax, nəyə gətirəm? Gətirdi, mənə MP3-ü verdi. Düz səhərə qədər, sübh namazına qədər ona baxdım. Tevhid dərsidir. O mənə, mənlə namaz qılan, mənlə bir yerdə oruç tutan, mənlə cəmaat qılan, mənə hidayətə dəvət onlarına səbəbkar olan insan öz İslamdan çıxdı. Və Rəbbim onu çox zəlil bir formada onun canını aldı. Yəni, çox dəhşət yadıma düşür, necə olub? O insanın adını çəkməyəcəm, nəsə qutaraq. İslam insandan, İslamdan çıxır, namazı buraxır, itaəti buraxır. Gəlir, qoşulur narkotikə, narkotikdəndən də dünyasını dəyişir. Allah qorusun. Və aylarla qəbiri görmür. Aylarla qəbiri görmür. Aylarla qəbir keçəndən sonra özü başqa bir məmləkətdə onu dəfnin. Yəni, mən nə edirəm? İnsan, müsəlman ən çox qorxduğu şey bilsən onu, hidayət olundan sonra Rəbbinin ipindən bərk yapışın. Və ən qorxduğum şeydir, mən indi danışıram, içimdə də bir fikirəm, o indi Allah istəsə alar da, qardaş. Bundan bərk yapışaq ki, Rəbbimizi, biz günah, şübhəsiz günahkarıq. Günah edirik. Allah subhanətə sabit eləsin bizim. Gətdi, MP3-ü verdi mənə. Səhərə kimi baxdım onun üçün. Səhər durdum. Tevhid dərsi idi. Gizlinə borcaya. Yəni,
Şirk nədir, küfür nədir, tağut nədir, haqq nədir, batil nədir. Bir saada yaxın mı deyim, iki saada yaxın mı dərsi idi. Videolarla, çarxılarla maraqlı idi, türkçə idi. Tevhid. Durdum, getdim. Sansas deyirlər də, midpunkt. Orada duş qəbul elədim, qusullandım, gəldim. Elhamdülillah, Allah'a güzel Allah, tövb elədim, dardım. Bizim dildə katyol deyirlər. Katyol, yəni insanların yığacağı bir yer. Bütün problemlər, bütün sıxıntılar, bütün qalmaqallı temalar, söhbətlər, işlər orada həll olunur. Mən də orada qaldım və mən qaldığım yerdə səhəri durdum, gəldim sübh namazından qabaq tövbəmi etdim. Tövbədən sonra lagerdə sayılmış, seçilmiş, hörmətli olanlar var idi. Yəni dostlarımız, qardaşlarımız deyək. Onların hamısını çağırdım katyola. Dedim, qardaş, bugünə kimi sizin üçün yaşayırdım. Bugünə kimi sizi, insanlara razı qalmaq üçün yaşayırdım. Bugündən Rəbbim üçün yaşayıram. Mən sizin yaşadığınız bir həyata saygısızlık saymayın. Mən sizin yaşadığınız həyatı, yəni Varovsko həyatı tanıyıram. Sadəcə mən yaşamıram. Bu da çox ağır bir sözdür bunların dilində. Mən sadəcə sizin həyatınızı yaşamışam. Bugündən inşallah həyatımın sonuna qədər çalışacağım ki, Rəbbimi razı qalan şəkildə yaşayayım. Sizin həyatınız sizə, mənim həyatım deməli. Hədis yadıma düşdü, ayənə yadıma düşdü. Amma buna baxmayaraq, lagerdə həm də 8 ay az deyil. Çıxmağıma az qalıb. Şübhəsiz sırası zonda ajataj oldu. Rəis, polis, belə də. Yəni, bu ajataj oldu ki, bu nə idi? Ola? Bu da yaxşı şey çayılmır. Yəni, konkret yaxşı. Bugünə kimi yaxşı olan idim bunların dilində. Bugündən sonra yaxşı olan deyilim. Bu söz demək olmaz. Yəni, bu Varovsko panyatədə belə gedir. Subhanallah. Və çalışacağım ömrümün həyatına kimi Allahın razı qaldığı şəkildə yaşayayım. İnsan yox. Hər gün pristav, millərlə insan var da tustaqçılıq, zonda idi bir-birinə, hamı deyir, bu nə idi? Hərə bir düşündüm, Parisin çıxmağına az qalıb, yəni hökumət buna xəbər göndərib ki, yəni xəbər biliblər ki, çıxmaq istəyirsənsə ancaq bu olmalıdır. Yəni dayanmalısan, özünü saxlamalısan. Yoxsa insanlar da hərə bir fikir söyləyir. Siz fikirsiniz, o gün təkəbbürlü yaşayan adam, özündən razı olan adam, öz gücünə, imanına, yəni, təpərinə necə, inanan bir adam minlərlə insanın içinə dünənə kimi yanında gedəndə, zonda yanında bütün dostlar, qardaşı, ağır gedən adam səhərsi gün əlində Quran kitabı alır, gedir zonun ortasına. Yəni, Allah sifatı da insanın naziləcidir, Rəbbim, başa düşdü, Allahın da olsun. Quran kitabı əlində hər gün qalxırdım qardaşların yanına, yəni, təcvidlə oxumağa öyr gələrdim, Quran ərəbcə oxuyurdum. Yəni, başlar çox təcrübə alındı. Amma ona baxmayaraq, şübhəsiz, maraqlı bilsiniz nədir, şeytan gələn. Zonda qlobal problemlər olurdu və ona baxmayaraq hamı bilirdi, mən bunu bizim o dildə pragon deyirdilər, yəni sözü gəzdirməkdə, yəni söz çatdırmaq. Bütün zon, bütün türmələr hamı bilirdi ki, belədir, yəni. Belə oldu. Belə oldu, ona baxmayaraq insanlar gələn problemlər yaşanırdı, kimsə kimsə vururdu, hər güclü zəifi vurmamalıq, yəni zəifi vururdular, şübhəsiz. Bilirsiniz, bu hədisdən də gəlir, buna biraz şeytan aldadır ki, hədis, burada nə var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni Yahudi ilə müsəlman arasında da hökum verib, ona baxmayaraq, Yahudi gəlir düz olubsa da, ona düz tərəfin hökum verib. Sən də həmçinin də, sən onu da elan etmirsən ki, sən bu həyatı yaşamırsan, sən Rəbbinin razılığı üçün yaşayırsan, burada fitva verir də, yəni elə, olurdu. Gəlirdilər, müraciət edirdilər, zonda problem düşürdü. Hansısa bir sıxıntılar yaşardı, hə, şübhəsiz edilirdim. Və orada da qeyd edirdim ki, sizin dininizsə, mən sizin dininizi yaşamıram, mənim ki mənə. Amma bu budur, düz budur, haqlı budur. Sən gücün varsa, nə olsun sən güclüsən, elə, sən zəifin gözünü çıxartması deyilsən ki. Əgər sənə bu ixtiyar verilsəydi, onda güclü necə bu günlərim
Bilirsiniz, ümumiyyətcə həyatı boyu belədir. Nə qədər güclü olursan ol, blaga, yəni xeyirxahlıq, ədalət həmişə qalib gəlir. Bugünkü durumu götürün. Rusiya dünyanın ən hegemon ölkələrindən, hegemonluq edən ölkələrindən biridir. Dünyanın bütün qonşuları ilə müharibə aparıb. Mən siyasətə qarışmıram, fakt. Gürcüstana sataşdın, Azərbaycana sataşdın, Moldaviyaya sataşdın, Çeçenistana sataşdın. Gücün varsa sən belə olmaz axı. Yəni mən özümdən götürürəm və həmçinin də yaşadığım period bu həyat belə qurulub. Haqq həmişə qalib gəlir. Mən həm belə bir gözəl bir nitqim var. Bu əslində mənim nitqim deyil, bu Həmzə radiyallahu anhın ya da Ali radiyallahu canım onlara fəda olsun. Bir həyatda sən elə haqlı ol. Sən haqlı olandan sonra haqq səni qoruyar. Yəni bunu gətirirkən bu lager həyatında da olurdu ki, insan da üzr istəyən ifadən bez pantolalar orada, yəni panyatkası yox, gücü var elə. Donuz kimi yiyib yatır, cəmaata mürkət edir, cəmaatı qırıb itirir, insanlarla ədalətsiz davranır. Bu o demək deyil ki, sən yəni yaxşısan. Sən böyük ola bilərsən, güclü ola bilərsən, amma sən yaxşı olmaya bilərsən. Səndən 10 dəfə balaca, zəif bir insan isə otuzdurur səni qabağında. Sən 10 dəfə ondan güclü, heykəpərən birini otururdu. Söhbətin edirdi, nəqəzət edirdi, başına da bişirlər orucu, gedə Allah. Allah uzaq eləsin, yəni bu həyatı, yəni İslamdan deyil. Yəni sözümü gətirəm ki, olur belə bir şeylər. Bəli. Və onda zəif bir insan da gəlirdi, olurdu. Biz onda gördük ki, xıçaq düşür, aləm dəyəcək bir-birinə. Otururduq o fikirləri, müzakirə edib və çalışırdıq ki, qardaşlar arasında sülh yaransın və sakitçilik olsun. Mən həmişə bir söz deyirdim və bunun da həmişə tərəfdarı olurdum. Sən güclü də ola bilərsən, sən imkanlı da ola bilərsən və həqiqətən də yaxşıların yaxşısı da ola bilərsən, yəni bu uğru həyatında. Amma bir şey başa düş ki, sən də ən yazıq kimi, ən pis kimi sıstaxsan. Əlin qalın bağlıdır və qapının açarı səndə deyil. İstənilən halda biz eyni adamıq. Sən məndən bir neçə mərtəbə, yəni bu uğru həyatında üstün ola bilərsən. Gücünlə mi, ağlınla mı, yaşadığın həyatla mı, bu qanunları yaxşı bilib yaşadığın üçün mü? Amma biz sonuna baxanda biz eyni hökmdəyik. Ona görə mən həmişə çalışmışam dustaqlar arasında, yəni mehriban. Çünki biz ikimiz də nə deyirdilər? İkimiz də dustaqda, ikimiz də alımızda. Yəni qapımızın açarı özümüzdə deyil. Çıxmaq istəyirik, çıxan deyil. Gənclər üçün çox nümunəvi bir həyatdır aslında. Çünki bir çox gənclər özünü bu yola, kriminal aləmə adamaq, orada bir ad qazanmaq, orada bir nə bilim, nüfus sahibi olmaq istəyir. Amma əslində bir nümunə var Alarzada qarşımızda. Fariz qardaşımız o həyatı, necə deyirlər, tam mərkəzində olaraq, tam mərkəzini yaşamış bir insan kimi ortaq oradan Allahın izni ilə, Allahın rəhməti ilə, necə deyirlər, tövbə eləyib o yoldan daha doğrusunu haqq olan yola tutub. İstərdim gənclərimizə tövsiyə eləyəsiz. Hansı gənclər ki, ora meyil eləyirlər, kriminal aləm, nə bilim, cinayət. Bilsiz. Uşaqlığımdan həyatım mübarizə olub, çöllərdə böyümüşəm. Arada zarafatca deyirəm ki, ağaçların üstündə yata-yata böyümüşük biz. Abed ucun bizdə olmayıb da, harada nə tutdun yemişik. Bir də ailə olduq ki, oy da biz acmışıq, yani saat 5-də, 6-da, amma oradan biraz meyvə, burada bilir, neysə də və belə. Uşaqlığımızdan belə yaşamışıq. Bütün bu keçmə-keçdə həyatım boyudur, mən palınata deyirlər, rahatlıq deyirlər, tamlıq deyirlər, bütövlük deyirəm. Mən bütövlüyü, tamlığı, vallahi, billahi, tallahi İslamı qəbulündən sonra görmüşəm. Dost sevgisini, dostluğu, düşmənçiliyi, ədaləti, haqqı, yəni sağlamlığı, hər şeyi İslamda tapmışam. Hətta düşmənçiliyi, hər şeyi İslamda tapmışam. Vallahi, billahi, tallahi deyirəm. Əgər boy bir insan, İslam dini cavanlara da bunu dəsir. İslam dini namazdan ibarət deyil. İslam dini saqqaldan ibarət deyil. İslam dini balaqdan ibarət deyil. İslam dini düzdür. Namaz ən fəzilətli işlərdən birincisi, birincilərdən gəlir. İslam dini bir insanın həyat tərzidir. Əgər onu tapmaq istəyirsinizsə, siz özünüz
onu həyatınızda tapdınızsa, İslamı tapdınızsa, ondan bərk yapışın və onu bırakmayın. Dostlar mənə, həbsxanada olanda, əxilər, qardaşlar, mənə həmişə deyirdilər ki, mən namazım, orucum, zəkatım, mən gəlif deyirdilər ki, sən İslamı datsan, vallahi ondan əl çəkməyəcəksin. O qədər bir neymətdir. Gidim onunla danışırıq ki, İslamı datmaq nəyə gedir? Namazım var, gündə 5 dəfə namaz qılıram, orucumu tuturam, yəni halal və haramları bilirəm. Amma onlar məni İslamda görmürdülər. Çünki mən başqa qanunla yaşayırdım, başqa dindən hökum verirdim, başqa ideologiyadaydım. Yəni, atalardan sonra bir əldə iki qarpız olmur. Bu, həqiqətən, necə olmur, ikisini də tuta bilirəm də. Yox, ey qardaş, insan həyatını seçməlidir və bilməlidir nə istəyir, niyyəti olmalıdır. Və niyyətini də əməllərlə göstərməlisən, ona doğru getməlisən. Biz nəfsimizə qalib gələn deyirik, biz çalışırıq onu edək, biz də günah edirik. Amma maksimum dərəcədə çalışırıq ki, Rəbbim razı qaldıq. Çünki Rəbbimin mənə, sənə və milyard insanın ehtiyacı yoxdur. Bəli. Biz özümüz üçün bunu etməliyik. Zamanlara ən böyük tövsiyəm odur ki, həyatda neyini siz edin, haqlı olun. Əgər siz haqqın tərəfində olsanız, mütləq ki, siz İslamda olacaqsınız. Haqqı arayın, araşdırın. Demirsiniz, biz yaxşı, güclü, imanlı, təqvalı. Özünə hər bir saygı duyan, sayan, özünü tanıyan, haqqın yanında olmalı. Haqqın yanında olan da mütləq ki, İslamda olacaq. Mütləq ki, güclü olacaq. Mütləq ki, sərvətli olacaq. Mütləq ki, imkanlı olacaq. Mütləq ki, bu dünyaya ehtiyacı olmayacaq. Dünyası və ahirəti vallahi billahi xoşbaxt olacaq. Allah əmanət olun. Çox təşəkkür edirəm fikirlərinizə görə. Çox maraqlı. Ümid edirəm ki, bütün izləyəcəyimiz üçün də çox maraqlı oldu. Fərqli bir danışıq, fərqli bir yanaşma və eyni zamanda insanlar üçün də maraqlı tövsiyələriniz oldu. Mən də sizin üçün sona qədər İslamda qalmağa, son nəfəsinizdə belə kəlmə-i tövhidi zikr edərək həyatdan köçməyi Allahdan sizin üçün diləyirəm. Bugün Tövbə Zamanı kanalında Tövbə Əhvalatı rubrikamızın növbəti bir buraxılışını sizə təqdim etdik, çatdırdıq. Bugünkü qonağımız Fariz qardaş idi. Onun çox maraqlı, çox dəyərli və İslam üçün çox faydalı olan fikirlərini birlikdə dinlədik. Kanalımıza abunə olmağı unutmayın. Tövbə Zamanı kanalını izləməkdə davam edeyim. Görüşmək ümidilə. Vəssalamu aleykum və rahmatullahi və barakatuh. Hörmətli izləyicilər, əgər video şərhlərimizi bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın, xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşdıqca artır. Xeyrə yönəldən onu etmiş kimi savab qazanır.